Videonun sponsoru Oyunbazar. Steam ve PlayStation platformaları için oyun açarları ve hesabları satan online mağaza. Mağaza münasib qiymət ve çeşidliyle seçilir. PlayStation 4, 5, Steam ve diğer platformların oyunlarını sərfəli qiymətə təşkil edir. PlayStation hesabları ömürlük, Steam hesabları ise 12 ay garanti aldı. Yaxın zamanda mağazaya EA Play, PS Plus vs. hesabların əlavə olunması gözlənilir. Gamerlərin əsl axtardığı bir oyun mağazasıdır. Səhifəni təqib eləməyi və yaxından izləməyi unutmayın. Yaxında giveaway'lar var. Dardanel Gallipoli Yarımadası 1915'in yazı. British İmperiyası... Ay, deyəcə də, İngiliz İmperiyası müharibədə yeni cəbhə açmağa qərar gəlir. Açmaq qərarına gəlir. Hə. Ayda, o bir siyahtan çıxdı. Gün 1. Biz isə gülməli Battlefield 1 əhvalatlarına davam edirik. Niyə gülməli? Çünki mən onları seriozun oyunu ne seriozun eləyirəm. Niyə davam edirik? Çünki artıq 4-cü bölümdür ya, 5-ci bölüm. Nəysə, bilmirəm neçənci bölümdür. 5. Nəysə, bilmirəm neçədir. Yəqin ki, 5-dir. Dragonta Septem kanalına baxırsınız. Mən isə Septem. Bilmirəm, ümumiyyətlə... Nə qəşəkdir bu? Alnındakı pırşıq. Necə, nə dərəcədə realistikdir? Nəsə deyirdim, yadımdan çıxdı. Alnındakı pırşıq məni bütün şeylədi, içinə bəhməz, bütün fikrimi yayındırdı. Nə, detallaşmanı deyəsiydim ki, nə qəşək detallaşmamı. Frederick Bishop sizsiz? Yox, o ölübdü, bağışda. Amma bu sizin şəkilinizdir. Az şəkil, hə? Deyəsən, hə? Jack Foster. Mən sizin yeni köməkçinizəm. Qulluqçunuz, tabiçiliyinizə də dəyəm, deyir. O boyda yol, deyir. Göndərin onu geri, deyir. Yo, o boyda yolu gəlib ki, səni görmək üçün, deyir. Onu yobraq hasıl edirik. Kişi bizim qapı qonşumuz oxşuyur, ya, biraz. Fərid dayı, sizsiz? The Runner. Qatan. Qatançıq. Zadni, nə biləyim. Zadni deyirəsən, Runner prosto qaçmaqdır. Runner qatan deməkdir. Aha, deyəm, biz gəmi kapitanıyıq. Uy. Dardanela. Deyəm, biz indi kapitanıq. Kapitanıq belə çıxır ki. Bəs hara istiqamət aparmalıyam? Deyir, istiqamətləndir. Uy da, siz bir nə baxın bu gözəlliyə. Hələ bu alt, belə deyim də, ən güclü ultra deyil də, yəni keyfiyyət olaraq. Yəni, bilirsiniz, mən görməmişəm. Mən ömür boyu kompüterim olmayıbdır. Notebookda falan orta və zəif qrafika ilə kifayətlənmişəm. Və indi belə birdən belə şeylər görüb, belə çox özümü görməmiş kimi aparıram. Sorry də yəni. Nə qarım indi bunu? Hə, bu tərəfdə. Hə, da, gördüm. Drenaut barajı istiqamətləndir. Atəşi deyir yəqin ki. Koordinatlar. Biz kapitanıq və koordinatları ötürürük. Kapitan da deyilik, admiralıq belə çıxır. Əyləncəli olacaq bu bölüm. Çox özdə, çox. Uy da, qana bax bir dənə siz. Siz qana baxın. Vso, getdik. Getmək vaxtıdır. Ey, sən ara geçsən. Sizlə? 5-də görüm. Aydındır, burada qalasın. Sonda gələrsən o üçün. Yaxşı mı? Əlbəttə, bəli. Bəli, əfəndim. Nə sözünü soxma da şey, bilmirəm, döyüş şeyinə. Deyəm, biz... Biz admiralıqsa nə əcəb döyüşə gedirik, belə şey də olur. Deyir, bu küçüklər ölümə gedir də yəni.
Ki düz deyir, buna bak. Oy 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 oy, yanan kimisə gördüm orada. Yanan kimisə. Bu nə dala? Bu nə dum bu nə dum teksturaları idi ala? Köhnə dum özdə. Ay daha heç nə görmürəm. Ha indi gördüm. Belə baxanda hardan qoymağım önəmi yoxdur da. Əsas odur ki qoymuyorsun. Bu bir. Bu iki. Getdik. Silahlara bax, silahlara. Bir dənə silahım var, iki dənə. Eyni silahdan iki dənə varım. A yox. Bir də drabaşdı. Getdik. Biz sağ heç kimi saxlamırıq. Qumbara zad nə damıq? Eləm elə şey. Gözəyəm burada nə var? Rifle, grenade, air, aha. Nəsə granat atan zaddır o. Bilmiyorum, bizim öz granatımız daha zordur. Get, uff. Get, tux, deyən hara gedir? Əbik. Sən ölmədin nə bayaq? Gözlə, gözlə. Aha, qabağımdan keçməliyik də mənim adamım. Qabağımdan. Oy, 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 ay. Hop. A, bu burada sağ kimsə var idi. Oy, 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 yaxşı, yaxşı, yaxşı. Bunu qumbara ilə öldürdüm. A, ağzının içinə attım axı. Gülləni. Amma ölmədi. A, bir dənə də bu xiyar. Evet, salam. Tutduq. Bayaqdan gəmilərlə buranı tuta bilmirdik. Mən də deyirəm, nəsə seriozlu bir şey var burada. Bu nədir belə? A, bunu götürdüm, qəşək. Bu nədir? Hə, bu nədir? Okey, bunun gülləsi qutaracaq indi. 15 gülləm var. Daha doğrusu 12 yoxsa. Aha, hər güllə bir adam. Aha, tökülmüşdü elə, tökülmüşdü. Tökülmüşdü, elə sağ qalım. Buna bak, bizimki gördü. Durdu, durdu, dayandı. Uff. Nə qoydum? Bir nə qoy. Nəcə bölmədi, ala? Bu da ölmədi. Bu da ölmədi. Oy, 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 yaxşı, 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 yaxşı. Olmaz elə. Başa düşdüm, üstdən getməliyik. Əslində bizə buna ipuzu vermişdilər. Ki üstdən get, amıq. Mən burası geroyluq eləmək istədim. Aha. Uzan, uzan, uzan görməsinlər. Qumbara yox! Ayda, 5%-im qalıb. 2 gülləlik canım. Oy, oy, harda, necə? Ay, oradan ora nətər tutur məni. Oradan ora məni nətər tutur, yox. Nəysə, gözlə mən əsəbləşdim. Hardadır o xiyar? Bu bir. Bu iki. Aha, yenə gör. Yenə. Nəsə silahlar zəifdir. Demirəm, demirəm, septən pis oynayır. Silahlar zəifdir. Nə var burada? Normal nəsə var? Yox, raket atandı. Aha, üçü seç. Oyna qış atdala. Orası oradan o tərəf uçdu. İkincisi var şey uçdu getdi harasa. Malako bizim şey müəllimi demiş. Mülkü müdafiə müəllimi demiş. Deyən hardan qoyurlar mənə şak şak. Aha, hardansa güllə görürəm, adamı görmürəm. Gördüm əslində qaçdı prosta. Vay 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 vay, olmaz elə. Bu bir. Bu iki. Aha, deməli boğaz tərəfdə və sinədən yuxarı vurmaq lazımdır ki başa dəysin, bir dəfə öldürsün. Gözlə. Sən heç. Sən kimsən? Sən də gördüm. Aha, bizimkilərə yol təmizləməliyəm. Buna bax, buna bax, ağıllıya bax. İpsio, gəl nə amıqlar. Məni tək qoymayın. Burada bayaqdan şey eləyirlər məni.
Təkliyiblər. İncidirlər. Gəlin bunu götürək, birdən yaxından çıxar kimsə. Vav, vav, vav! Salam. Əlim F düyməsinə gedir, patkat vurmaq üçün. Ayda, ayda, canım da azdır. Oy, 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 oy! Gəlmə. Ay, nə tər bir gülləyə! Frederick Bishop, Allah rəhmət eləsin. Dağılışın, bəylər. Deyən. Mən müasir oyundan nəsəb saldım bu oyuna. Bura birinci dünya müharibəsidir. Yəni, bir gülləyə ölməyi normaldır. Gülistəki mən loxam ona görə. Ayda, o tərəfdə edilən bir də yuxarı qalxmalıyıq. Nə qədəm geridən başladım, Heyf gəmi ilə işarə eləyə bilmirəm ki, davay buraları partlat. Aa, bu xiyarı öldürə birinci. Oy, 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 oy. Deyən, aa, mən şeyi götürməmişəm. O raket atanı, o raket atan çox yaxşı bir şeydir əslində, o pulmiyota qarşı əslində. Aa, deyən, bura deyildi. Ha, buradadır, burada. O. Oh, bu sandığı görməmişdim keçən dəfə. Bu nədir? Hoppa. Qəşəb bir şey aldım. Bu nədir? Oy, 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 oy. Ayda, bu eyni şeyi götürdüm. Bu mənə lazım deyil. Qaytar bayaqkını. Bunu götür. Burada da bunu götür. Burada da bunu götür. Aha, indi bunu belə edirik. Bir dənəsini bura, bir dənəsini də bura. Ölmədi heç biri. Olmadı ki bu. Aa, türk dilində danışırlar. Ayda, türk bayrağını indi görürəm. Miyə hələ? Çakalın teki zat. Eşdirəm orada. Söyür. Sən qulaq asın, diqqətlə. Türkcə danışır. Gözdə damıq. Olmaz axı belə risk hərəkət eləmək. Bir dənəsi getdi harasa. Oy, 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 çakalın teki oradan güllələyir mən. Aha. Aha. Yox, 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 güllə... Aa, yox, güllə dəyməsi mənə. Çox tez gedirik, canım. Nəysə, 5 gülləmiz var. Gəbərəcəksin deyil, gəbərməyəcək hələ gözdə. Bir dəfən gəbərdiyi bəsdir, dən, o bir sahanı, hə. Buydu bayaq sağ qalan. Aha. Mərhələli şəkildə getmək lazımdır. Özündən geri oyluq eləmək yox. Geri oyluq elədim, öldüm. Güya özümü qabağa attım da, indi güya belə motion döyüşürəm də mən. Gəlin bununla dəyişək. Bunların gülləsi çox olur. Ya, yox. Nəsə, getdik. Getdik, bizimkilərlə bir yerdə. Davay, gəl, gəl, gəl. Durub gözləyirdin, elə səni vursun. Nə zor silahdır ya bu. Tatap. Elə-belə tatap. Qabağım. Xiyar qabağıma durdu. Xiyar nətə gizlənmişdi. Kafalarını kaldırırsan nədə? Hansı kafamı kaldırmaq istəyir? Aa! Yox, yox, yox! Əxatələndim! Bula! Nə tərs haq qaldım həmən orada? Nə tər əxatələdilər, ha, məni?
Yani indi bu bir itə tökürlər, hara getdilər hamısı? Hara getdilər ala? Hara getdi ala? Aha güllə götürdüm deyəsən. Nəsa belə xıt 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 elədi. Qəpik səs kimi. Bak bunu götürməliydim, bunu bilirəm. Bu nədirsə yaxşı bir şeydi, amma bilmirəm nədir, axıra qədər axtarmıram onları. Sıra tutduq buranı, qəşək. Raket vurmaq vaxtıdır. Nə raket amıq? Hə, işarə səsini... İşarə siqnalıdır bu, neyse, raketi, işarə raketi. Az qala vuraq hər uşağı. Amıq, nə gəlsən burada? Bax. Neyse, uşağa göstər ki, budur da, yəni sonun bu olacaq, amıq, nə qarsan? Uşaq pis oldu görsünüz. Cavan oğlan deyil. Prosta özünü qəhrəman sayıb, özünü bir növ qəhrəmanın yanında güclü sayıb gedib. Davay deyir. Afərin. Gedək. Mən öləcəm. Uşaq deyir. Ölməyəsən. Sən Avstraliyalısan. Sən mümkün deyil sən öldürmək. Ay da Avstraliyadan bura gəldin döyük müharibəyə. Yəqin ki. Amma deyir, əslində kivi deyilsən ki, təsadüfən. Kivi bilsiz nədir? Balaca quşlar. Eşəyin yarısını oxşuyur, prosta quş ayaqlarını. Yox, eşəyin yarısını oxşamır, hala yox, gözdə. Kakosla kivini elə bil bir-birinə yapışdırmışsan, altında iki dənə ayaq var, bir dənə ağzında da turbuşka. Və buna bax, gör nə qəşək, ata oğul kimi öyrədir şeyi. Ata oğluna öyrədirmiş kimi öyrədir ateş açmağı. Hoppa. Bu bizi, o qaqaş. Yoxsa bizim cavab... Aa, yox, o deyilik. İkisi də Avstraliya aldı. Aha. Fronta deyə bizə əlaqə qurmağa lazımdır adam. Ona parası deyir, güllənin altına yatacaq. Yox, mən gedəcəm, deyir. Yaxş. Sən burada mənləsən. Siz isə... Sviyaznoy nə gedir, ala? Sviyaznoy dediyimiz siz nədir? Əlaqə saxlamaq üçün adamdır, babşim. Əlaqəyə cavab deyikdir, cəhbə ilə. Bildiyim qədər. Ayda, içinə bəhməz, nəysə. Dəni Q düyməsi niyə işləmir? Nə deyirik mənə? Deyən, mənə nə deyir bu? Missiyam nədir mənim? Frontline-dan şey götür. Cəbhədən məlumat al. Almağını almayıb, prosta gedeyim, prosta. Bildim. Mənim məqsədim... Cəbhəyə gedib, cəbhədən məlumat alıb qayıtmaqdır, başa düşürəm. Ona görə oğlanı qoymadıq ki, oğlan onsuz da təzəd də, navicokdur, o sağ qalmayacaq orada. Bunu stealth-dan keçə bilərik. Günün gün orta çağında, oy. Oy, mən də deyirəm, bu niyə deyir şey at? Qəlbə at. Qəlifat dediyimiz güllə aldı. Giliz sözü yadımdan çıxmışdı. Mən deyirəm, bu niyə deyil giliz at. Ciz düyməsin vursan, giliz atırsan, fikrini yayındırırsan. Bəsələ, stealth-dan gedəcəyimi, belə bir sual var. Nə var burada? Baxmaq istəyirəm, buralarda nə var? Gördüm. Gördüm, o uğraşdı bayaqda, mənim canımı su kimi əmən. Uf. Eşdisiz, türklər qışqırır. Oy. Mənə baxdı bu. Mənə baxır.
Ay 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 eləmə. Oradan deşikdən öldürdüm və 3 gülləm qaldı. Nə gözəl, nə gözəl. Deyəm, mən başqa bir silah götürməliyim buralardan. Başqa hansı silah götürə bilərəm ki? Bu yaxşıdır mı? Götürəyin də, yəni. Əlimizdə gülləsiz silahdan daha yaxşıdır. Burada nə var? Mən prosto maraqlıdır evlərin içində nələr olur ümumiyyətlə burada. Yenə kim lootlamamışam burada. Yəni belə deyim də təsadüfi şəkildə harasa girirdim, nəsə götürürdüm, amma belə məsulut məqsədindən girməmişəm də. İndi hədəfim aradır ora. Evlərin içində getsək əslində daha çox ehtimalımız var ki sağ qalaq. Bu arada səsim biraz fərqli səslənirsə sizə. Biraz xəstələnmişəm ona görə deyə. Ha, heçsə. Ona görə deyə. Və biraz burnum tutulub, boğazım ağrıyır. Ona görə səsim fərqli ola bilər. Tema nədir? Bu dəqiqə qırğınlar gedir deyə, biz güllə atırıq deyə çox adam eşitmir. Ona görə hər halda stealth-dan keçə bilərik, amma keçməyəcəyik təbii ki stealth-dan. Çünki axotum yoxdur, bir də diqqət eləmək, hardan girim, hardan çıxım. Aha. Hədəfimiz hardadır və türklər hanı? Daha doğrusu rəqiblərimizdə indi, come on. Aha, reportu götür. Report al. Nə işə, cəbhədən xəbər ötürürəm, xəbərçiyəm. Ha, deyir, vəziyyət yaxşı deyil. O! Gözlə, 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 gözlə. Gözlə, amıq, gözlə, 1, 2, 3, 4, 1. Baba, mən görsən, ni görmüsən? O, vəsə, elə bunda gülləsi qutardı. Deyən, hardan? Gördüm. Oy, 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 granat. Deyən, mənim silahımın güllələri qutarıraq, mən nə eləyəcəm? Eləmə, elə şey eləmə. Həb, vəsə, güllə də var. Burası çox az güllə verir, nəsə. Fikir verin, dəyişət az güllə verirlər mənə bu oyunda. Hansı silahı əlmə alınamsa o qutarır. Deyəm, o ingilis dilində idi. Deməli, burada bizimkilər var. A, bizimkilər var, həqiqətən də. Bu nədir? Marden Storm. A, bizimkilər imiş, hala burada. Deyəm, bu da qəşən silahdır. Bu nədir? Bizdə burada çoxlu silahlar veribsə, deməli... Heç yaxşı alamət deyil. Deməli, burada babat döyüşlər olacaq. Bu nədir? Raket. Raketimiz var. Burada nə var? Qumbara. Varımızdır, 3 sənə varımızdır. Nəysə, gəldik. Oy, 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 elə mənim gəlməyimi gözləyirlər. What's happening to us? What's happening to us nədir bilmirəm? Geri qayıtmalıyıq. Report back to command. Aha, qayıtmalıyam geri, deyir vəziyyət poxdu və burada nəsə gördüm. Götür görüm. Hə, götür, getdik. Nəsə, vəziyyət poxdu deyə qayıtmalıyam. O başa qədər gəldiyim yolu. Uzaqdan türklərə baxın. Ayda, türklərə yox da düşmənlər də vabşı, sadəcə bu oyundur. Çox pis səslənir türklər deyəndə. Elə bil, nə bilmi? İrkçimi səslənir, millətçimi səslənir. Ona bax, türklər gəlir. Ayda, nə qədər? Ona bax, havaya təpi vurur, lom paket. Koş, mən də sizin tərəfinizdəyəm. Çakal deyir, eşitiz. Gözləyin, ay, gözləyin, öz yerimə gəlmişəm, gözləyin. Gözləyin, gözləyin, gözləyin. Qoy canımda olsun, pulimiyot boşdur. Oo. Biraz bu tərəfə birə... Ay, sağ ol. Gözlə biraz bu tərəfə. Gözlə, bu da boşdur. Gən! Nə zor? Aa, kimdir mənim yanından güllələyir? Qoymayın da, bozduqlar. Xiyardılar ya. Nəysə, yerini təyin elə. Nəyin yerini təyin eləyim? Koordinatlar yazmalıyım, belə çıxır. Hoppa, uşaq öldü.
Uşaq öldü. Yox, ölmədi. Düşmən öldü. Az qala məni öldürə. Amma öldürmədi. Ona da şükür. Zor vuruş idi. Gördüm və saçdı, prosto vurdun ifsə. Bütün cəbhədə boşluqlar var. Düşündüyün kimi də elə çıxdı deyir. Nəsə gedib harasa xəbər ötürməliyik. Ay, demək gəmi missiyası zor idi. Mən belə şey xoşlamıram. Qaç harasa, get nəyisə, kimə sötür. Paçtalyon zadam, kuryer zadam əssə. Əslində kuryeri eləyirəm, bu dəqiqə. Bu bölümə ən yaxşı ad olardı ki, kuryer. Əsgər kuryer, nə bilim, kuryer qopşumda. Mənim söz ehtiyatım çox az alıb son vaxtlar. Ona görə... Dayı bilmirəm, sözləri xatırlaya bilmirəm. Nə deməliyəm, nədir? Nəyin mənası nədir? Deyəm, bu tərəfə getməliyəm. Ha, bayrağı görürəm. Gəmiləri görürəm. Ah, at sürəcəyik. Gözləyinə, bəs hamı hardadır? Aha, at var burada, gedəcəyik deməli burdan. Hoppa, sniper görürəm burada. Burada nə var? Ayda, şeytan deyir, sniper götür. Bir bu gözəlliyə baxın siz. Uzaqdan qoymaq üçün. Nəysə, götürək bu silahı da dəyişərik lazım olsa. Aha, tək atış rejimi də var burada. Gözəl. Pisodə mən bu silahla niyə oynamıram? Hoppa, bizimkilər hanı? Aa, geri çəkilmə bildirişi kimi bir şeydir. Notu. Приказ навести артобстрел, чтобы прикрыть отход к пляжу. Бьют по деревне и отдаленным фортам. Черт, Фостер! Фостер! Aha, xəbərdar eləməliyəm cəbhəni ki, cəbhənin bir istiqaməti yüce artıq dağılıb. Və Böyük Britaniyalılar özləri öz adamlarını bu dəqiqə bombardıman ateşinə tutublar ki, geri çəkilməni palit eləməsinlər də boşum, gizlətsinlər. Otur görmə. Getdiyi atla. Antitank qranatı var. Qılınc var, güllə atada bilirəm. Getdik, qəşək. Uy da, o başa kimi getməliyəm, eləmi? Yaxşı. Tema nədir? Bizimkilər şey eləyibdir. Digərlərinə xəbər eləmədən artilleriya ateşinə tutublar ki, geri çəkilmənin izlərini itirsinlər. Başlarını qaçsınlar da, deyim belə. Və indi biz o tərəfə gedib xəbərdarlıq eləməliyik oradakı insanları, əgər orada nəsə qalsa, kimsə qalsa. Bu nədir indi? Gir görüm içəri. Aha, White Hall ardadır bəs. Hanı White Hall? Yeni hədəf. Cəhbəni qoru. Qorumağına qoruyum da. Cəhbəni qorumağa nə var ki burada? Qəşək. Elə belə atla əzim də hamısını. Qəşək, birinə qoydum. Necə qoydum bilmirəm. Qəşək. Atın altında qalanda da ölür. Aha, buradakıları görürəm. Qəşək, bu bir. Burada bir nəfər də var. Atın altında qaldı yazıq. Sözün əsr mənasındır, yəni məcazi mənada zatda da yox. Qəşək, qayıt. Qayıt. Nifrət edirəm belə limitlənmələrə. Cəbhə zonasına qayıt, döyüş zonasına qayıt. Bilmirəm ki, döyüş zonası haradadır. Bu cür əyləncəni bıraxıb siz də qaçaram döyüşdən? Yox, təbii ki, qaçmaram. Atla adam əzməyə hansı oyunda var başqa? Mount & Blade-də deyəsən. O da tühlərin oyunudur bu arada. Burada tühlərlə döyüşürük. Orada da tühlərin oyunudur. Hop.
Dəydi bir dənə. Gəbrək! Xiyar sənə! Gəbrək! Qaşda uğraş. Mənə elə gəldi, yoxsa söyüş-söydü o. Qəşək, deyəsən qılıncdan idarə eləməyi döyücə öyrəndim. Gözü gəbrək! Hop! Getdi. Zəhənnəm olun, gedin burdan. Pisi o tamamlandı. Zəhəni qorduq. Hə. Geri çəkilir tamamilə. Nəysə, buralarda artilleri ateş açılacaq ki, bizim izlərimizi itirsinlər. Hamı getdi bu akşam, harasa xəbər eləməyə. Aha, deyən oğlan da getdi. Siz ki bilirsiniz, 10 yaşdan mı belədir? Foster. Fuck. Neyse bir dizə. Blə. Söydü prosto. Oğlanı götürmək lazımdır. Oğlan çox istəyir ha. Gedin, elə eləyəcəm ki, gəl siz yox idiniz bura. Gedin, da gedin, vaxt azdır. Neyse oğlanı xilas eləməyə gedirik. Oğlanı harasa göndərdilər məlumat mübadiləsi üçün. Biz də gedirik xilas eləməyə onu. Atası kimi çox istəyir oğlan. Həm yerlisidir. Bildiyim qədər. Həm də ki, uşaq buna qəhrəman gözü ilə baxır və mənim snayperim. Öpürəm. Nəysə, Forta deyir, tək başına hücum eləyəcəm. Aha. İçinə bəhməz. Mən buna stealth-la keçə bilərəm. Amma sakitçilikdir, keçməliyəm stealth-la. Adam da çoxdur. Bir dəqiqə mən ateş atsam bütün hamısı bir var yox adam töküləcək. Ona bax. Hələ o başdakına bax, mən görür. Sniperdir, özdə uğraş. Həm problemisi odur elə. Baltam var, okey. Ən problemisi orada bizdəki sniperdir. Ki uğraş bizi oradan görə bilər. Oradan bizi görsə hər şey getdi də yəni. Gəbramıq. Gəl, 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 gəl. Türkdə danışır yenə. Gəl qardaş, gəl. Nə varsan qardaş? Başqasını anlar. Benim sikimdən aşağı Qasım Paşa. Bilməm anlata bildim mi? Eşti söyüşsür. Sən o söyüşsürdü. İndi mən onu nətər kəsim oradan ha. Buranı mən tapmaq var. Nəysə kəsməyəcəm. Oyunun daxili gözəlliyini pozmayım da. Yəni oyunun üstündə gələn budur. Bir elin nəsi var? İki... Nə, bir əl... Ay da gerək qulaq asardım. Maraqlı gəldi. Bir əlin nəyisə var dedi. Nəysə türk deyimlərini heç birini bilmirəm. Atalar sözlərinin deyimləri. Belə eləyə. Snayperi axıra saxlayaq. Sniper çünki ən çətinidir. Oy, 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 məni gördü. Aha. Bəlkə susturuculu nəsə var burada. Oh, susturuculu silah var. Adını çək, qulağını bur. Belə bir məsələ var. Mən bu tapançadan ötürü bu boyda silahı verərəm sizdə. Yox, təbii ki. Bilirsə ki, bunun ucunda susturucu var. Yox, bunun ucunda susturucu yoxdur. Gəlin belə eləyik. Bunu götürək. Bizə snayper lazım olmayacaq hələ ki. Xiyar biz tərəfə baxır. Çox pis şeydir o. Gəl görün bura.
Çox xiyarı yavaş-yavaş gətirək bu tərəfə, burada öldürək. Ki sniper meydini görməsin. Bir də meydini zadda görər. Gəl. Gəl amıq, gəl. Mənə maraqlıdır. Birinci dünya müharibəsi vaxtında, yəni, susturuculu silahlar mövcud idi, vəb şey. Kimsə xəbəri oldu? Məncə yox. Aha. Aa, onca gülləsi var ya, oğraşdığa bax ya, bu oyun konkret oğraşdı. Normal ni güllə vermir ə silahlarda. Так. Где же тут вход, чтоб его? Gəl görüm bura. Gəl amıq, gəl. İncənəz gördün axı, mən buradayım, gəl. Gəl, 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 çərrədim axı, mən burada, gəl. Keç içəri, keç içəri, gəl. Bu getdi, bu da belə getdi. Aha, sniper o başladı. Buralarda adam görmürəm. Neyse, o danışır türkçə. Aha, nəsə yaxşı şey deyir yəqin ki, amma... Ah! Sniperdir o. Yox, sniper deyil. Burada burası kimsə gördü məni. Hə, hiss elədim. Nə deyir al onlar, nə danışır? Ha, qəşəkdir ki. Gəlsin bura. Gəl amıq, gəl. Sniper orada deyə çəri salmalıyam sənə polibomu. Ayda, bunlar kimin evində olubdu bunlar? Bunlar bizim evdə var idi, bu lampədən. Benzinlə işləyən, kerosinlə işləyən, nə ilə işləyir. Gəl amıq, gəl. Bu da belə getdi. Aha, sniperi görürəm. Komutanı söylər. Aha. O tək orada öldürmək çətin deyil. İki nəfər də oradan baxır. Bir nəfər də bu tərəfdə deyəsən, hə? Heyib bunu qırıb keçmək olmayacaq, çünki qıran kimi səs çıxacaq. Bəs bu kimdir, mənə eşitdi? Aha, bir nələ də var. Ayda, bədənini aparamayacam bunun. Bu pis oldu, bax. Mən buna necə öldürüm çəri? Bu çəri qapıdan girən kimi meydi görəcək, şu. Ha, nəsə olur deyir buralarda. Gəl, göstərəcəm sənə olur, gəl. Gəl amıq, gəl, atsa qalıb, gəl. Bunlar rəylərindən yoxdur. Aha, aşağıda bir dənəni görürəm, o bir dənəni necəsi öldürmək lazımdır. Masa sniper bizi görəcək biz çıxan kimi. Bəlkə buralarda bir şeydə necəsi duraq. Aha, biz onu vuran kimi o birisilər də görəcək onu. Nəysə, stealth-dan keçiriksə tam stealth-dan keçək də. Hop, buradan belə. Yəni, stealth-la gediriksə 100% ortaya qoyacaq da, yəni. Aha, bir dənə orada görürəm. Sniper-ə qoysam, aşacaq oradan. Aşsa hamısı görəcək. Sərf eləmir.
Sniperi sərf edir arxadan öldürmək gəlib. Gördü elə eləyəcək ki arxadan öldürürük gəlib. Sadəcə yolumuzda adamlar olmasa. Nəsə işitiz də nə deyir? Ah, söyüş söydü. Gəl bura. Gəl. Neçə nəfər qalıb? İkisi burada 3, 4, 5, 6. Yolda da çoxalırlar. Əslində mən o tərəfə getmək lazımdır. Burası mən necə stealth-ın kayfını tutmuşam deyə. Gedəsi deyiləm belə rahat. Gəl bura. Əbbiş. Gəl bura, evə. Ay içine bəhməz. Pəncərədə neçə də 3 ayda 3 dənə güllə boşa getdi. 3 dənə güllə boşa getdi. İçinə bəhməz. Bilsəydim snayperi saxlayardım. Burada bir altlar oluyor ya. Bu neydi lan? Ölümün. Aha, snayper içi. Gördüler ya benim bunlar hamısı. Bıla. Bu da böyle. Siz bu vəziyyəti gördünüz də yəni. İki dənə güllə boşa getdi. Əsas snayperçi idi, o da getdi. Bu da belə. Pso. Bu qədəm. Güllə çox pis qutardı sonda. Amma zaten indi snayperim var. Həmən snayperdir. Burası gülləsi azdır. Amma bunu götürək. Bu pulemyot daha lazım olacaq bizə. Nəysə, mırtası da axıra qədər keçdi. Burası vaxt itirdik. Zaten maraqlı itirdik də yəni. Əslində çox da önəmli yox idi. Biz onları öldürüb keçəcəydik ya yox. Burası da öldürdük də yəni. Day gəlmişkən də ya. Əlimizin altına düşdülər burası da. Aha. O bizimki. Ha, yenə? Bəlkə burası vurub öldürəsiz məni? Getdik. Sən burdan aparırıq. Hər an bura uça bilər. Yox, gedə bilmərik. Vobşim deyir, hücum eləyirlər hələ də. Yararlarla onların əlindən qaçamayacaq. Sən get. Mən qoruyacam səni. Amma Bishop. Elə eləyəcəm çox xoşuna gələr. Deyir, elə eləyəcəm ki, elə bilsinlər forta hücum eləyirik falan. Aha. Tutdular ki, əmrə qarşı gəlib o Bishop. O da deyir, əmrə zada tabi olmasan hə? Şo, indi əsl Avstraliya olsan. Ay Allah. Getdik. Tete yoxşuyur, öz aramızdır uşaq. Getdik bəylər, getdik. Nəysə, bunun arxasını qoruyacaq ki, bu adamları çıxara bilsin. Nəysə, kişinin deyəsən son missiyası olacaq bu, hə? Gedək görək. Hə, daha betər ola bilərdi. Oyda. Gəl, stealth-a davam edirik, gəl. O nə? Balta. This is balta.
Aha orada binen adam var. Aha orada bir tane adam var. Okey bunu bildik. Başka... Aa diyen en iki tane silahım var. Ben loha. İki tane aynı silah götürmüşüm. Selam kardeşim. İyi misin? Selam kardeşim. İyi misin? Çok bombayım. Çok zorum. Allah'ım kitabıma bak. Git. Neyse bundan arkasından yine iş çevireceğim. Haberleri yoktu. Yıxıldı oradan. Bu da belə getdi. Tək başına bir dənə fortu tutduq. Fikir verin. Sadəcə irəli getməliyik. Aha, bir dənə adam. İki dənə adam. Üç dənə, dörd dənə. Bu ölüb. Ölmüşü saymırıq. Aha, dörd dənədir. Ne içersen onu içersen deyir. Aha indi tema nerede? Belə çıxır ki biz... Oy da ne qədəmdirlər hala. Bunların hamısını tək tək öldürmək temadır. Silahım da yoxdur susturuculu. Bir əlində si var, iki əlin səsi var deyir. Yəqin tək əldən səs çıxmaz mənasında deyir də. Düz dedimsə altda rəylərdə yazın da nə olar onu. Aha susturuculu bir şey ver mənə. Bu nə dala? Bu nədir? Nə içərsən onu içərsən. Aha bundan qəşək. Aha istiqamətimi görürəm. O çoxlu adamların qabağından keçir istiqamətim. Aha poxu poxu vattım. Bu da belə getdi. Bu da belə getdi. Neyse neçə dənəsini öldürdüm bəsdir bu qədər. Bu qədər. Bu qədər stealth best. Elə eləyirik güya tək başına fortu tuturuq da fikir verin. Neyse deyir tupoy al ingilislər deyir özlərinkini vururlar. Ayda deyir alo vatan. Hə amıx ayda ayda yandım ala yandım su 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 gətirin. Bu partlasın o. Nəsə bizim cəhənnəmə gedin. Cəhənnəm olun deyir. Gözdə də bir yerdə hə. Deyəm. Madsen Storm'du bu. Aa, farklı silahlarmış. Yox, iki tane farklı silahıymış. Ben elə bildim, eyni silahdı. Farklı silahlarmış. Yaxşı, aydındır. Biri Madsen'in bir bırakılışıdır, o biri de o birisi. Nasıl hiç dəqiq silah... Oh. Yuxarı position tutaq. Aha, nə baş verir? Harda var, kim var? Hardasa görürəm adam mənə güllə atır. Aa. Çox pis atır özdə. Aha, güllə doldurur gözdə. Aha.
Mən də ata bilirəm bax. Dəydi mi? Nəsə dəydisə başı fırlandı adamın. Abi bir dənə güllə atamadım mən. Deyir, Jack yanımda olardı deyir, mən belə tək bacarmayacağım. Tək tək vurma var burada, o süperdi bax. Kafirin üzərinə deyir, ateş dökün. Bizdən biri vuruldu, sizdən bir paçka vurulub da. Sizdən bir paçka vurulub. Deyir, yandan soxulun. Ay, türkçə başa düşürəm, ya. Aha. Bu heç yaxşı olmadı. Bu heç yaxşı olmadı. Aa! Öldürdü la. Böyrəyim getdi la. Arxamdan gəldi. Oyda, mən onu necə görmədim? Dəli oldum ola. Yaxşı, buradan təzdən gedək. Qart gözü yambaz. Güllə yox deyirsən, o güllə yox. Bir dənə güllə atıq, qumbara da doğrusu. Aha, o da mənə atdı. Getdilər mi, öldülər mi ala? Yox. Aha, bu elə də güclü silah deyil. Amma okey də, yəni ola biləcək. Aha, karbin. Bunun gülləsi var mı? Biraz var. Ən yaxşı budur. Tək tək atış modu da var elə bunda. Bu düyməsindən hə? Osa elə tək tək atır özü. Bizə alov atanlar gəlməsin. Qalan nə eləyirsiniz? Nə eləyirsiniz eləyin. Bizə alov atanlar olmasın. Bu bir. Bir yerdə dur da, güllə atıram, niyə sağa sola gedirsən, rəqs eləyirsən? Güllə atıram, bir yerdə dur da, amıq. Aha, biraz aşağı dayan. Jack burada olsaydı, bayaq da demişdi onu. Dayan, alov atan gələn kimi. Söyüş söylər, ya. Söyüş söyməyisik. Sizdən biri vuruldu, hə. Dayan. Ki, hanı düşmənlər? Mən də deyirəm, o hardadır bunun səsi, hardan çıxır. Of, nə partladı. Bir dənə lazımdır. Bir işdə qaldı, o düzdür. Hapsi o partladı. Qəşəyə yandakı da yandı. Məncə burada belə bir yerə getmək lazımdır. Bilmirəm niyə, amma fortun şeyi dolmur yuxarıda.
Niye dolmur bu? Dolmur. Görmürüm ama hardan atsam. Söyməyini başa düşdüm de. Qumbara atmağını da başa düşdüm ama. Öldürdüm onu. Haa öldürdüm. Bir dana uğraş kalmıştı. O da getdi. İf so, fort bizimdir. Fortu tutduk. Ve o da bizim samolyot. Qəşək. Buranı zəbd elədik. Tək başına. Bəli. İndi bizi gəl buradan xilas eləyən heç bir qüvvə. Aa! Ayda yaraladı bizi. Vso. Bu da son. Xilas eləyə biləcək kimsə var mı? Təbii ki yoxdur. Zato bizim adamlar xilas olundu. Aa işarə attı ki vso da yəni biz çatdıq. Xilas olduq. Yaxşı olan. Yaxşı olan yani aferin. Gerek alt yazıyı oxumayım. Alt yazını oxuyanda vəbşi deyə kaş olur. Ve biz de burada ölürük ya. Çox kədərli bölümüydü. Çünkü bu kişi ləzzət elədi konkret. Ama təəssüf ki ölür burada. 9 ay müddətində davam edən müharibədə döyüşdə yenə də Ottomanlar, yəni Osmanlılar qalib gəldi. Az qalsın deyir 100 min Osmanlı əskəri öz torpağını qoruyaraq öldü. İlk dəfə Avstraliyalılar və Yeni Zelandiyalılar öz bayrağı altında döyüşürdülər. Və vəbşim neçə dənə belə qəhrəmanlıq hekayəsi oldu. Kədərli hekayə idi, amma maraqlıydı. Mən sizlə burada sağollaşıram. Battlefield'in növbəti seriyalarında görüşənədək. Daha doğrusu bölümlərində.